Azərbaycan Çernobıl Əhaliləri İttifaqı İctimai Birliyinin üzvləri həmin hadisənin növbəti il dönümü ilə bağlı Fəxri Xiyabanda ümummilli lider Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə əklil qoyublar. İctimai Birliyin üzvləri Şəhidlər Xiyabanını ziyarət edərək, ölkəmizin azadlığı və suverenliyi uğrunda mübarizədə canlarından keçən şəhidlərimizin xatirəsini də hörmətlə anıb, məzarları üzərinə güllər düzüblər. Hər il biz deməli, Fəxri Xiyabanda Ulu Öndəri ziyarət etməklə, Şəhidlər Xiyabanını ziyarət etməklə və tədbir keçiririk. Bu, bir araya gələrək problemlərimizi müzakirə edirik və insanları dinləyirik. İnsanlar da, gördüyünüz bu insanlar hamısı bizim cəmiyyətin üzvləridir. Bizim xeyli üzvlərimiz var, onların ali üzvləri də bizim cəmiyyətdə təmsil olunurlar. Və bu günlərim də görürsünüz, hamısı məmnundur. Qeyd edək ki, aprelin 26-sında 1986-cı ildə baş vermiş Çernobıl faciəsinin il dönümüdür.